Onun mesajını vermək istəyir ki, atəşkəsin kim tərəfindən pozulması məlum olmadığı üçün iki tərəfli formada bir qrup yaradılsın, komissiya yaradılsın və onlar daimi şəkildə bu prosesi nəzarətdə saxlaya bilsinlər. Bu məsələnin birinci tərəfidir. Amma ikinci tərəf ondan ibarətdir ki, əslində kifayət qədər normal təklifdir və onu da nəzərə alaq ki, Paşinyan məhz iki tərəfli komissiyanın yaradılmasını dedi və bura, yəni bu istiqamətə Avropa İttifaqı mülki müşahidə missiyasının qrupunu əlavə etmədi. Yəni, onların prosesdə olmaması əslində iki tərəfli formatda prosesi nəzarətdə saxlamağa imkan verir və bu kifayət qədər normaldır. Belə ki, Azərbaycanla Ermənistan istənilən səviyyəli danışıqlarda daha yaxşı uğuru məhz iki tərəfli formatda əldə etməyə nail oldu. O baxımdan belə bir komissiyanın formalaşdırılması da növbəti mərhələdə prosesə dərhal müdaxilə edilməsinə və atəşkəsin həqiqətən də hansı istiqamətdə kim tərəfindən pozulmasını aşkar etməyə imkan verər. Burada məsələ bir mənalıdır. Azərbaycan tərəfi dəfələrlə, faktlarla sübut eləyibdir ki, atəşkəs hansı istiqamətdə pozulur. Yəni, bununla bağlı Paşinyan əgər indi bu şəkildə bir mövqə ortaya qoyursa, burada bayaq dediyim birinci məsələ var ki, öz üstəndən atmağa çalışmaq. İkinci məsələ də ola bilər ki, Paşinyan bununla həm də proseslər mənim nəzarətimdən kənarda baş verir mesajını da ola bilər çatdırsın. Axı, yəni, bu onun əleyhinədir. Bilirsiniz necədir? Mən ölkəyə nəzarət eləyə bilmirəm anlamına gəlir. Onsuz da proses onun əleyhinədir. Yəni, baxın, istənilən halda əleyhinədir. Əgər təxribatlar Paşinyanın bilərəkdən rəvac verdiyi bir hərəkatdırsa, yəni o bu təxribatlar vasitəsilə gərginliyə nail olmaq və bu gərginlik fonunda ölkədə məsələn aksiyaların keçirilməsinə qadağa ilə bağlı bir qərar qəbul etmək və yaxud da bu gərginlik fonunda yenə də KTMT-nin onun dəstəyinə gəlmədiyinə əsas gətirərək kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxmaq və hansısa üçüncü xarici ölkənin ordularını əraziyə yerləşdirmək kimi məqsəddə güdə bilər. Digər tərəfdən isə, əgər doğrudan da bunun nəzarətindən kənarda baş verirsə, bu orduya təsir imkanı olan hansısa üçüncü dövlət vasitəsilə edilirsə, bu yenə də Paşinyanın günahıdır. Demək ki, orduya nəzarət imkanını tam olaraq həyata keçirə bilmirsən. Yəni, burada məsələ istənilən aspektdən yanaşanda Paşinyan hakimiyyətinin üzərinə düşür bütün məsuliyyət və Azərbaycan tərəfi də çox haqlı olaraq kimin günahı ucundan baş verməsini deyil, Ermənistan tərəfdən atılan atəşə cavab vermək məcburiyyətindədir və cavab da verir. Mən bir